Devam et. Bir neçə gün öncə Palmali şirkətdə prezidentin bazı məsələlə görüşmüşdür. İstəyirik bu görüş haqqında fikirlərinizi deyəsiniz. Konkret olaraq nə barədə söhbət etdiniz və o baş verən məsələlər haqqında, ümumiyyətlə Azərbaycanın onun əleyhinə gedən kampaniyalar haqqında hansı fikirlər bildirdi? Əlbəttə haqqda danışmışsınız. Açığı, yəni hər kəsin ağlında olan suallar barədə yəni belə bir söhbətlərimiz olmayıb. Mən bir çox dəyər verdiyimiz həmvətənimiz kimi, iş adamı kimi düşünürəm ki, hər kəsin onunla görüşmək kimi bir istəyi vardır. Yəni mən də belə bir nümunəvi iş adamı kimi mən də hər zaman istəyib onunla görüşmək istəmişəm. Görüşmüşdü əvvəllər, yəni bildiyiniz kimi. Yəni biz mən özüm şəxsən Xəzər Lənkəran futbol klubunda çalışmışam. Yəni mənim üçün də bir çox gənclər üçün də nümunəvi bir iş adamıdır. Sadə görüşdən başqa bir məzmun daşımayıb görüş. O qədər. Yəqin sizin də məlumatınız var ki, Azərbaycanda aparıcı saytlar sırf olaraq Mübariz Məhəmmədbəyin əleyhinə olan xəbərlər paylaşır. Yeri gəldi, gəlmədi. Sizcə bu məsələnin kökündə nədir? Məsələnin kökündə, məsələn, açığı mənim özümə də biraz qaranlıq qaldı. Onlara mən aparıcı sayt deməzdim birinci. Aparıcı saytın yetişmiş, əsl jurnalist peşəsinə hörməti olan insanlar olmalıdır. Yəni, bir insan nə qədər belə deyim də, yəni bu sənətdən uzaq olmalıdır ki, belə bir insana, belə bir xaricdə olan belə bir iş adamına qarşı kampaniya aparmaqda xüsusi maraq gütsün və bunu təbii ki, hər kəs də bilir ki, bu hər hansı bir pul qarşılığında olan bir məsələdir. Satılmış insanlara jurnalist demək də düşünürəm ki, digər jurnalistlərə hörmətsizlikdir. Yəni, açıq danışacağım. Ola bilər, biraz sərt də ola bilər. Bugün kiminsə puluna görə, aldığı bir hər hansı bir vəsaitə görə onlara kiməsə deyirəm də, yəni xidmət edən sabahları daha başqa biri o pulu verəcək, öz qapısında saxlayıb belə istədiyində yazdıracaq. Yəni belə şeylərə heç kim önəm vermir, heç biz önəm vermirik. Qaldı ki, çox böyük bir, dəyərli bir iş adamı belə bir şeylərə önəm versin. Bunlar yəni boş, mənasız bir şeylərdir. Sosial şəbəkələrdə də xəbər qoyurlar, paylaşırlar, nə bilim, hətta görürəm ki, reklam dedirlər. Yəni, bunu paylaşan səhifələr, mən özüm məhəttəl qaldım ki, yəni, söhülməkdən həzmi alırlar. Yəni, mən həmin o postların altına girib baxıram, şəxsən bir sıradın vətəndaş kimi hər şeyi qoyaqıraq. Yəni, bir postun altında nə qədər bir insanı yüksəldən postlar və o postu paylaşanına qarşı təhqirlər var. Yəni, söylüməkdən həzz alan jurnalistlər də mi var, yəni, artıq? Yəni, bu həddə mi çatıb, yəni? Bildirdiniz ki, müəyyən pul qarşılığında bu saytlar, bəli, bu adımlar atılır. Bəli. Amma bir vaxtlar Xəzər Lənkəran yanında eyni adımı, belə deyək ki, reklam işini Xəzər Lənkəran deyilirdi və yüksək məbləğdə pullar ayrıldı reklam. Bəli. Sizcə nə dəyişdik belə? Artıq informasiya agentliyiləri pulun gəlmə yerini artıq dəyişiblər. Yəni, əvvəl Xəzər Lənkəranı alıb hər şeyi yaxşı yazırlarsa, indi başqa yerdən alıb əksini yazırlar. Xəzər Lənkəran futbol klubu ümumiyyətlə yəni, hər hansı bir reklam veribsə də bu ya jurnalistikaya bir dəstək kimi edib. Yəni, heç kimə gəlin, mən sizə pul verim, reklam edin, bizi reklam edin, nə bilim, bizi tərifləyin kimi bir məsələlərdə iştirak eləməyin. Buna heç ehtiyacı da yoxdur. Çünki Xəzər Lənkəran Azərbaycan futboluna verdiyi töhvəni Azərbaycanda heç bir klub verməyib. Verə də bilməz bundan sonra. Yəni, hər şey göz qabağındadır. Xəzər Lənkəran gələndə nə oldu? Xəzər Lənkəran fəaliyyətini dayandırandan sonra nə baş verdi futbolda? Bunu da görürsünüz. Siz Xəzər Lənkəran rəhbərliyində təmsil olan bir şəxs olmuşsunuz. Bir ildə
hətta çempion olub eyni ildə kubuq qazanıb və birli kubuqun hətta qazanmış bir kubuq. Vaxt oldu ki, artıq futbolçulara verilməyə maaş görə tapılmadı. Verilmədi daha doğrusu. Sizcə buna səbəb nə oldu? Bu da günahkar kimdi kanka? Bu da günahkar, belə deyim də, birincisi futbol üçün və şərait yaradılmalıdır. Yəni, belə bir futbol inkişafına dair bir proqram var idi. Burada da bütün klublar, sponsorları, sahibləri iştirak eləyirdilər. Daha sonra isə hər kəs sırf Xəzər Lənkərana qarşı, mən bir azarkeş kimi deyirəm yəni bunu, nə qədər qərəzli mövqədə olduqlarını hər kəs görürdü. Yəni, bu da bir yerə qədərdir. Yəni, nə qədər olar ki, yəni, maddi məsələləri qoysaq qırağa, insanların əsəbləri var. Yəni, bilirsiniz ki, stadiona həmişə ən sadə oyunlarda belə 15 min nəfəri, yəni, minimum 12 min nəfər dolurdu, gəlirdilər. Yəni, bu insanların illərlə əsəblərinə toxunacaq qərarları vermək, nə dərəcədə düzgündür? Buna nə qədər kim dözə bilər? Nə qədər dözər? Siz AFFA-nı günahlandırırsınız konkret. Təbii ki. Təbii ki, AFFA-nı da hakimlər olub. Yəni çoxdur. Belə deyək, AFFA rəhbərliyi rövünə qalxırlar. Eyni zamanda da mübariz mənsul olan UEFA-la bağlı bir şəxs olduğunu nəzərə alsaq, siz düşünmək olarmı ki, əslində Xəzər Lənkəran bu neft məsələlərində bir ortada bir qurban kimi çıxıbdır, belə deyək. Çünki bunlar arasında hər hansı bir mübahisədən yaranmış bir nəticə. O məsələlərin o qədər dərinliklərini mən bilmirəm. Çünki yəni mən bildiyiniz kimi nə Xəzər Lənkəran futbol klubunun işçisiyəm, nə Palmalinin, belə bir şey yəni yoxdur. Mən onları təmsil də eləmirəm. Mən Xəzər Lənkəran baxımından onu deyə bilərəm. Mən sadə sıravi bir azarkeşəm. O ki qaldı, yəni o biri məsələlərdə, yəni bütün hər kəsin Azərbaycanda fərqi yoxdur. O onun Xəzər Lənkəranla əlaqəlidir və yaxud da deyil onların. Hər kəsin mübariz mənsulu böyük bir simpatiyası var. Çünki heç kim desinlər də, yəni bir nəfər başqa bir nümunəvi şəxs, iş adamı bayrağına, millətinə, dövlətinə bu qədər hörmət edən, yəni çox belə sayısı hesabı olmayan və çox böyük hissəsi də bilinməyən, xeyriyyələrdə iştirak eləyən nə qədər belə iş adamı var ki, desinlər, 5 nəfər də plankəslər var. Biz də gedək, deyək ki, onlar bizə nümunə ola bilər. Gedək onların da xahiş eləyək, bir görüşək, çayını içək, bəlkə məsləhətləri bizə lazım olar. Nə qədər elə adam var ki? Yəni, ümumiyyətlə, bu kampaniyanı aparmağa görə nə səbəb var ki? Sən hər hansı bir, belə deyim də, səviyyəsiz bir saytsan, sənin marağın nədir ki, kiməsə qarşı bir kampaniya aparasan? Hələ üstəlik buna pul da yatırasan ki, bu reklam olunsun. Belə deyim də, yəni, hətta bu görülən bu kampaniyaların səviyyəsini mən şərəfsizlik qədər dəyərləndirirəm. Yəni, biraz jurnalist peşəsinə hörmətlə yanaşmaq lazımdır. Əgər biz bunu sıravi vətəndaş kimi düşünürüksə, bunu digər jurnalistlər də düşünürəm ki, yəni öz aralarında da olmalı, hər hansı bir formada belə insanlara qarşı birlik göstərməlidirlər. Və axırıncı sual, mübariz məsələdən görüşdən sonra necə düşünürsünüz? Xəzər Lənkəran yenidən əvvəlki gücünü qaytarar mı? Açıq deyim, yəni bu futbol... Düşünürəm ki, Xəzər Lənkəranla bağlı yəni, sualları klubun hazırda yəni, prezidenti var, vice-prezidenti var. Xəzər Lənkəran dağılıb deyəndə yəni, elə birinci burada səhvə yola verirlər. Xəzər Lənkəran dağılmayıb, yəni, klub yerindədir, fəaliyyətini dayandırıbsa, bu da müvəqqətidir. Mübariz Mənsimovunda heç vaxt elə bir niyyəti olmayıb ki, klubu fəaliyyətini dayandırsın. Yəni, burada hansı səbəblər var, bunu da düşünürəm ki, hər kəs bilir. Yəni, mənim fikrimcə, yəni elə özünün də fikrimcə, klubu hər zaman geri qaytara bilər, əməncə qaytaracaq da. Bunun üçün gərək birinci, Azərbaycan futbolundan məsuliyyət daşıyanlar öz öhdəliyinə düşən
işləri layiqincə görsünlər. Bu işlər tam olandan sonra düşünürəm ki, hər kəs deyəcək ki, Xəzər Lənkəran geri qayıtsın. Elə biz azarkeş olaraq belə bəzən düşünürük ki, klubun elə qayıtmaması hazırda elə məqsədə uyğundur. Yəni, klub yenə geri qayıdıb futbol liqada, Premier Liqada iştirak eləyəcək və yenə əvvəlki məsələlər, yenə qərəzli mövqələr, yəni bu da bir yerə qədərdir. Yəni, artıq cənab prezidentin də yəni, bu futbolun inkişafı ilə bağlı proqramı olub, imzalayıbdır. Yəni, buna əməl olunsa, düşünürəm ki, bütün hər kəs futbol işində həm klubların sahibləri, həm rəhbərlikləri əvvəl əlini o daşın altına qoyduğu kimi də yenə edəcək bunu. Yəni, həmişə də əvvəl də ən çoxunu, ən yaxşısını Palmali Şirkətlər Qrupu eləyib, Mayıs Mənsimov eləyib, Mayıs Mənsimov eləyib. Yəni, bunlar klub üçün, belə deyim, bilirsiniz, Azərbaycanda futbol klubu gəlirsiz sahədir. Bir biznes iş adamı üçün futbol klubunu açmaq, saxlamaq çox mənasız bir işdir. İldə bir manat belə gəliri olmayan sahədir. Yəni, adam xaricdə, Azərbaycandan demirəm, xaricdə qazandığı pulu həm kluba yatırsın bir xərc kimi. Üstəlik də ki, hardansa heç jurnalistikadan anlayışı olmayan, şərəfdən, vicdandan yoxsun insanlar 3-5 manat qarşılığında ona qarşı kampaniya aparsın. Bunlar qəbul olunmaz bir şeylərdir. Bunlar heç bir çərçivəyə sığmır. Ayıbdır. Çox sağ olun.